Xəbər verdiyimiz kimi, bu il Azərbaycanda Məhərrəm ayı miladi təqvimi ilə avqustda başlayacaq. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Vüsal Cahangirli bildirib ki, bu il ölkəmizdə Məhərrəm ayının 1-i miladi təqvimi ilə avqustun 21-nə təsadüf edir. Məhərrəmin 10-cu günü, yəni Aşura, avqustun 30-unda qeyd olunacaq. Məhərrəm ayından sonra gələn Səfər ayının bitməsi bu il oktyabrın 17-sinə düşür. Beləliklə, artıq oktyabrın 18-indən toy və digər şadlıq mərasimlərini keçirmək mümkün olacaq. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı onu da bildirib ki, bu il Qurban bayramı iyulun 31-nə təsadüf edir. Bundan nəticə çıxarsaq, toyların keçirilməsi üçün vaxt ancaq iyun, iyul və avqust ayının ilk həftələri qalır. Qeyd olunan aylarda toyların keçirilməsi gözlənilirmi? Mövzu ilə bağlı Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov açıqlama verib. Bugün üçün belə qərar yoxdur. Sabah nə olacaq, bu virusun yayılma şərtlərindən asılıdır. Göstəricilər necə olacaqsa, ona uyğun olaraq Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qərar qəbul olunacaq. Bu xəstəliyin yayılması ilə yoluxmanın dərəcəsi və miqyasından asılı olan bir şeydir. Kimsə bunu öz arzularına əsasən deyə bilməz. Təbii ki, biz də arzu edirik ki, sabahdan hər şey bitsin və həyat öz normasına qayıtsın. Bunu hər kəs istəyər.